31 may tarixindən başlayaraq açıq havada maska ləğv olunur. Yazan Tarix Əliyev, yəni Toli Kök mahnısına qulaq asıb, özü də oxuya-oxuya video bölüşüb. Ölkə TV bizim mediaya istinadən xəbər verir ki, mahnının olmaz artı. Kapı açıq hissəsində gözləri gülən Torikin ağzında müxtəlif rənglər alan tibbi maska var. Teleparcının dinamik videosunu təqdim edirik.